Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər ölkəmizdə müasir çağırışları və standartlara uyğun olaraq iqtisadi inkişafın davam etdirilməsi eyni zamanda yeni innovativ iqtisadiyyatın daha da genişləndirilməsini nəzərdə tutur. Bunu reala iqtisadçı ekspert Elşad Məhmədov bildirdi ki, 5 əsas istiqamət özündə ehtiva edən bu prioritetlər milli iqtisadiyyatın genişləndirilməsi və dayanıqlı iqtisadi inkişafın qorunub saxlanılmasına təmin edəcək. Ölkə iqtisadiyyatının inkişafı ilə bağlı bütövlükdə ölkəmizdə sosial-iqtisadi inkişafla bağlı əsas götürülən 5 hədəf üzrə dayanıqlı və eyni zamanda qabaqlayıcı inkişaf təmin olunmalıdır. Bu hədəflər çərçivəsində ilk qeyd olunan hədəf dayanıqlı artım dinamikasının ölkə iqtisadiyyatında nümayiş etdirilməsindən ibarətdir. Qeyd etmək lazımdır ki, təkrar istehsalın bütün komponentləri üzrə milli iqtisadiyyatımızın potensialı, ölkəmizin coğrafi yerləşməsi ona şərait yaradır ki, yaxın illər ərzində milli iqtisadiyyatımız davamlı olaraq dayanıqlı şəkildə artan xətt üzrə inkişaf etsin və ölkə prezidentinin təsdiq etdiyi bu sənəddə konkret olaraq bu inkişafın əsas baza istiqamətləri müəyyən edilib. Nəzərə almaq lazımdır ki, bu sənədin növbəti hədəfi kimi məhz sosial ədalət prinsipləri üzərində ölkəmizin sosial statusa malik olan dövlət kimi mövqeləşməsi məsələsi çıxış edir ki, son illər bu istiqamətdə aparılan tədbirlərin daha da dərinləşməsi hesab edirəm ki, bu hədəfin də reallaşması üçün tam şəkildə imkanlar açmaqdadır. Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərə azad olunan ərazilərin sosial-iqtisadi inkişafı da nəzərdə tutulub ki, bu da öz növbəsində həmin yerlərin inkişafına əvəzsiz töhfələr verəcək. Qarabağ reinteqrasiyası nəticəsində bizim kənd təsərrüfatı ilk dövrdə 10,4% artacaqdır. Emal sənayesində 4%-in üzərində biz artım proqnozlaşdırırıq. Eyni zamanda metallurgiya sahəsində 5%-in üzərində bir artımdan söhbət gedir. Turizm sahəsində 5,5%-lik artımdan söhbət gedir. Nəqliyyat sahəsində 4%-in üzərində bir artım olacaq. Digər sahələrdə, deməli, qeyri-neft sahələrdə də biz artımın olmasını gözləyirik və bütövlükdə bu proses bildiyiniz kimi milli prioritetlərdə də öz əksini tapmışdır. İki istiqamətdə gedəcək. Yəni, həm bizim keçmiş məcburi köçkünlərimizin mərhələlərlə geri qaytarılması və həm də ki, Qarabağın tarazlı inkişafı, yəni digər regionlarla inteqrasiya olunmaqla inkişafından söhbət gedir. Və cənab prezident artıq burada yanaşmanı tamamilə yeni qoymuşdur. Çünki burada bildiyiniz kimi smart şəhərlər və smart kəndlər salınacaq və bütövlükdə Qarabağ bölgəsini biz smart bölgə kimi, smart region kimi təsəvvür edirik, yəni inkişaf nöqtəyi nəzərdən, amma digər tərəfdən də idarə etmədə xüsusi yanaşma cənab prezident tərəfindən tətbiq olunmuşdur ki, bu da mənə elə gəlir ki, Azərbaycanda dövlət idarə etməsinin səmərəliliyi artırılması baxımından, xüsusən də ki, regional idarə etmənin səmərəliliyinin artırılması baxımından tamamilə yeni bir yanaşmadır və bu yanaşma özünü təsdiq edəcəyi, doğrulacağı halda Azərbaycanın digər bölgələrində də qarşıdakı illər ərzində tətbiq olunacaq. Milli prioritetlərdə diqqəti çəkən əsas məqamlardan biri də iqtisadi inkişafda inklüzivliyi, innovativ iqtisadi inkişafın daha da genişləndirilməsinə nail olmaqdan ibarətdir. Bütün bu hədəflərə nail olmaq üçün şübhəsiz ki, struktur islahatların reallaşdırılmasına böyük ehtiyac var və artıq son illərdə ölkədə bu istiqamətdə müəyyən işlər görülmüş, yeni inkişaf institutları yaradılmış və şübhəsiz ki, bu sənədin qəbul olunması ilə biz bu islahatlara yeni təkanın verilməsinin şahidi olmalıyıq və nəticə olaraq şübhəsiz ki, 2030-cu ildə Azərbaycanın yüksək texnoloji, innovativ tutumlu iqtisadiyyata malik olan ölkə kimi mövqeləşməsi, ölkənin əhalisinin sosial müdafiəsinin daha da artan xətt üzrə təmin olunması, ölkə əhalisinin gəlirlərinin dayanıqlı şəkildə artırılması məsələsi öz əksini tapmalıdır ki, düşünürəm ki, bütün bu hədəflərin reallaşdırılması bütövlükdə milli iqtisadiyyatımızın həm dayanıqlı, həm qabaqlayıcı inkişafına xidmət göstərməli və eyni zamanda sosial amil də şübhəsiz ki, idarə etmənin əsas ana xətlərindən biri kimi çıxış etməlidir. Qeyd edək ki, fevralın 2-sində Prezident İlham Əliyev Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərin təsdiq edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda müstəqil Azərbaycanın iqtisadi, sosial-siyasi və mədəni inkişafının tarixi dönüş mərhələsini yaşamaqda olduğu vurğulanır.